Nigar Şabanova ikinci boşanmasından danışdı. Əvvəla kanala abunə olmağı unutmayın. Əməkdar artist Nigar Şabanova ikinci evliliyi barədə danışıb. Yeni Sabah az xəbər verir ki, o qonaq olduğu Günaydın Azərbaycan səhər verişində yenə boşandığını etiraf edib. Həyatımın ən böyük səhvi ailə qurmağım oldu. Bu özümə bağışlamayacağım bir səhvdir. Çünki həyat təcrübəsi ola-ola, mənim o yaşda səhv eləyib, imansıza iman gətirməyə çalışıb, inanmağımın özümü bağışlamayacağım. Bunu bir ömür boyu bağışlamayacağım. Bugün xoşbəxtəm, amma nə qədər xoşbəxt olsam da ikinci dəfə o ad, o damğa var, o adı özümə bağışlamayacağım, heç kimə deyil. İnsanlar sosial şəbəkədə haqqında xoşa gəlməz fikirlər yazırlar ki, nə oldu, ikinci dəfədə evliliyi alınmadı və s. Ümumiyyətlə, həyatımda baş verən o hadisələrlə bağlı heç bir şey danışmaq istəmirəm. Sadəcə bir kəlmə deyəcəm ki, həyatımda elə şeylər yaşadım ki, özümdən utanıram. Dilə gətirib nələrsə danışmağa. İkinci dəfə həyatımın dağılmağının günahkarı mən deyiləm. Çünki mən bir il zülmə dözmüşəm. Hər şeydə də qadını günahlandırmaq olmaz. Əgər qarşı tərəf o peşənin sahibidirsə, deməli o ideal insandır. O yalnız peşəsinin idealı ola bilər.